Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Antiterror tədbirlərindən sonra Xankəndiyə doğru, suverenliyimizin tam bərpası istiqamətində addım-addım yaxınlaşdığımız fonunda açıq qalan suallar var. 44 günlük müharibədən sonra Bakının Xankəndiyə irəliləməsinin qarşısını alan Rusiya niyə neytral mövqe sərgilədi? Hətta antiterror tədbirlərini açıq şəkildə dəstəklədi. 3 il sonra geri çəkilən Moskvanın planı nədir? Arxa fonda görə bilmədiyimiz oyun varmı? Bu suallar müzakirələrə səbəb olur və 24 saatlıq məcbur etmə tədbirlərinə dair ehtimallara yol açır. Və müəyyən versiyaları da ön plana çıxarır. Hərçənd bu versiyaların güclü tərəfləri ilə müqayisədə zəif tərəfləri daha çoxdur. 1-ci versiya. Rusiya Bakıya irəliləmək şəraiti yaradır. Əvəzində 2025-ci ildən sonra da Qarabağda qalmağa nail olur. 3 amil bu ehtimalı zəiflədir. 1. Bunun üçün nəzarət trayektoriyasının bu qədər daralmasına razı olmaz. 2. Erməni əhalisinin Ermənistana köçməsinin qarşısını alar. 3. Separatçıların mövcudluğunu hansısa formada saxlamağa, eyni zamanda lazım olanda müqavimət göstərə bilmələri üçün silahlı dəstələri müəyyən qədər də olsa qorumağa çalışar. 2-ci versiya nəzarət trayektoriyasını daraltsa da əvəzində sülh məramlıların mandatını rəsmiləşdirir və uzun müddətə qalır. Sülh məramlıların bölgədə qalma müddəti 10 noyabr anlaşmasında təsbit olunub və qeyd olunur ki, sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır. Antiterror tədbirlərindən sonra Qarabağda yeni vəziyyət yaranır və 10 noyabr razılaşmasının bu bəndi qüvvədən düşmüş hesab edilə bilər. Çünki tərəflərdən birinin, Ermənistanın artıq prosesdə iştirakı yoxdur. Bu halda sülh məramlıların bölgədə qalması və mandat məsələsi Bakı və Moskva arasında həll edilir. Ki, bu, Rusiyanın sülh məramlıların saxlanılması məqsədlə Ermənistan üzərindən manevr imkanlarını sıradan çıxarır. Eyni zamanda Bakının qərar vermə gücünü artırır. Moskva istəyinə nail olmaq üçün Bakıya təzyiq edə bilər, hərçənd Qarabağ məsələsində güc balansı 2-nin 1-ədir. Moskva Bakı Ankara qarşısında təkdir və Ankara Bakıya təzyiqin önündə qalxan rolunu oynayır. Türkiyədə sülh məramlıların 2025-ci ildən sonra bölgədə qalmamasına dair mövqeyini Erdoğan səviyyəsində elan edib. Üçüncüsü, Rusiya nəzarət trayektoriyasını Xankəndiyə qədər daraldır və Azərbaycan ərazisində hərbi bazasının olmasını istəyir. Rəsmi Bakı ölkə ərazisində digər ölkənin hərbi bazasının olması fikrini yaxın buraxmır, xüsusilə çox vektorlu siyasi xətti bunu qeyri-məqbul edir. Azərbaycanın əsas və rəsmi müttəfiqi Türkiyədir. Əgər ölkə ərazisində hərbi bazanın olması zərurəti qaçılmaz olarsa, bu Türkiyənin bazası ola bilər. Rusiyanın Azərbaycanda hərbi baza istəyinə qarşı təkcə Bakı yox, Ankara da qarşı çıxar. Bu versiyaların qeyri-reallığı Bakının Qarabağda suverenliyini tam bərpası istiqamətində irəliləməsi qarşılığında Moskva qarşısında hansısa öhdəlik götürməsi ehtimalını olduqca azaldır. Lakin Rusiyanın mövqeyində radikal dəyişiklik səbəbsiz deyil, Moskvanın öz istəklərinin olduğu da məlumdur. Moskva Bakıya niyə mani olmadı, rusların planı nə ola bilər? Baş verənləri bu suala cavab axtarışı üzərindən anlamağa çalışmalıyıq. Qarabağ məsələsi 30 il ərzində Rusiya üçün Cənubi Qafqazda Azərbaycan və Ermənistanı öz orbitində saxlamaq üçün plastarm rolunu oynayıb. 44 günlük müharibədə bu kart böyük ölçüdə zəiflədi, amma sıradan çıxmadı. Sülh məramlı kontingentini bölgəyə gətirməyə nail olan Rusiya həm bu kartı əlində saxlayır, həm də Bakı-İrvan xəttində vasitəçilik üzərindən təsir imkanlarını qoruyurdu. Ötən ilin sentyabr döyüşlərindən sonra situasiyanı dəyişdi. Praqa görüşündə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıdı və sonrakı proses bu faktor üzərində quruldu. İrəvan bununla Qarabağ məsələsində arxa planda qalmaqla problemi Bakı-Moskva xəttinə köçürmək gedişi etdi. Qarabağda qondarma status müqəddəratını təyin etmə planlarını erməni əhalisinin hüquq və təhlükəsizliyinin qorunması mərhələsinə qədər aşağı saldı. Baş verənlərə görə bütün məsuliyyətin sülh məramlıların Moskvanın üzərində qalması vəziyyəti yaratdı və Qarabağdan imtina etməklə Rusiyanın bu kart üzərindən Ermənistana təsir imkanını zəiflətdi, Moskvanın orbitindən uzaqlaşmaq, qərbə yaxınlaşmaq xətti tutdu, Avropa İttifaqı missiyanın bölgəyə gətirilməsi, ABŞ-la hərbi təlimlərin keçirilməsi və s. bunun əyani nümunələridir. Bu vəziyyətdə Qarabağın Rusiya üçün bölgədə təsir imkanlarını saxlamaq rolu azaldı. 44 günlük müharibədən sonrakı vəziyyəti saxlamaq, separatçıları və silahlı dəstələri qorumaq Moskva üçün qazancdan çox risklər vəd edir. Birincisi, Qarabağda qalmaq yalnız Azərbaycana təsir imkanını saxlamaq deməkdir.
İkincisi, məsələnin Bakı-Moskva xəttindəki problemə çevrilməsi Rusiyanın təkcə Azərbaycanla yox, Türkiyə ilə də münasibətlərində gərginlik yaradır, xüsusilə Ukrayna müharibəsindən sonra bunda maraqlı deyil. Üçüncüsü, Moskva Qarabağda ermənilər üçün Bakı ilə üz-üzə gəldiyi vaxt Ermənistan Rusiyanın orbitindən uzaqlaşır, qərbə yaxınlaşır, həm də ikili oynayırdı, həm Qarabağ məsələsinə görə anti-Rusiya kampaniyasını körükləyir, həm də bu məsələni qərb ölkələrinin bölgəyə müdaxiləsi üçün zəminə çevirirdi. Erməni əhalisinin qorunması üçün beynəlxalq mexanizm buna hesablanıb. Beləliklə, Qarabağın Ruslar üçün bölgədə plastarm rolundan daha çox problemə çevrildiyi ortadadır. Xüsusilə Ermənistanın məsələni Moskvanın üzərinə yükləməsi və siyasi orientasiyasını dəyişməsi fonunda. Görünür, Moskvada separatçıları qorumağın uzun perspektivli qazanc olmadığını anladılar. Bununla yalnız Bakıya təsir rıçağını saxlayırlar ki, bu uzun müddət mümkün olmayacaq və təkcə Bakı ilə yox, Ankara ilə də üz-üzə gələcək. Buna paralel olaraq, İrəvanın orbitdən uzaqlaşamaq imkanı genişlənir və bu perspektiv Cənubi Qafqazda güc təsir balansını Rusların əleyhinə dəyişdirir. Rusiyaya təkcə Azərbaycana təsir edə biləcəyi Qarabağ yox, Azərbaycan və Ermənistan arasında hakim rolunu saxlamaq, Cənubi Qafqazda maraqlarını yaranmış riskləri aradan qaldırmaq lazımdır. Və bu imkanları bir neçə kontekstdə təsnif etmək olar. 1. Bakı və İrəvan arasında sülh müqaviləsinə vasitəçilik etmək, Ermənistan sülh müqaviləsində Qarabağdakı erməni əhalisinin müdafiəsi məsələsini problem olaraq irəli sürür və qeyd etdiyimiz kimi, bundan həm anti-Rusiya kampaniyası üçün istifadə edir, həm də qərb ölkələrinin bölgəyə girişinə qapı açır, separatçıların təslim olması ilə bu kart İrəvanın, həm də bu məsələ ilə bölgəyə müdaxilə edən tərəflərin əlindən çıxır və qarşıdakı dövrdə Moskva sülh müqaviləsinin onun vasitəçiliyi ilə imzalanmasına çalışacaq. 2. Qarabağdakı ermənilərə görə onu ittiham edən Paşinyan hakimiyyətini təzyiq altında buraxdı. Separatçıların təslim olmasından sonra İrəvanda baş verənlər bunu təsdiq edir və Moskvanın bu amildən sonraki müddətdə də Ermənistanda daxili siyasi atmosferi idarə etmək üçün istifadə edəcəyi bəllidir. Burada bir məqam xüsusilə diqqət çəkir. Rusiya 10 noyabr razılaşmasına əsasən erməni silahlı dəstələrini bölgədən çıxara bilərdi, lakin bunu niyə Bakının öhdəsinə buraxdı? Silahsızlaşdırmanı Ruslar etsəydi, bugün Paşinyan hakimiyyətinə qarşı olan ittihamlar Moskvaya qarşı yönələcəkdi və rəsmi İrəvan bundan geniş şəkildə istifadə edəcəkdi. Erməni silahlı qruplaşmalar arasında tabi olmayanlar olacaqdı və bu, Rusiyanın imicini təkcə ermənilər qarşısında yox, Azərbaycan qarşısında da zədələyəcəkdi. 3. Rusiya üçün həm Azərbaycan və Ermənistan arasında uzun müddətli hakim mövqeyini, həm də bölgədə təsir imkanlarını saxlamaq üçün sülh müqaviləsinin imzalanması və kommunikasiyaların açılması vacibdir. Zəngəzur dəhlizi təhlükəsizliyini Rus hərbçilərinin təmin edəcəyi bu dəhliz Moskva üçün bölgədə uzun müddətli perspektivdə plastarm rolunu oynaya, həm də Avrasiyanın bu kommunikasiyalara birləşəcək nəqliyyat şəbəkəsində paya sahib olmaq imkanı qazandıra bilər, istisna deyil ki, Azərbaycan-Ermənistan sülh sazişində Zəngəzur dəhlizi məsələsi hər iki tərəfin uzlaşa biləcəyi nöqtələr üzərindən qurulacaq, bu, Ermənistanın suverenlik iddiasının nəzərə alınması ilə asanlaşdırılmış keçid də ola bilər. Ermənistana alternativ quru yolunun əldə edilməsi, Gürcüstan marşrutunda iki çətinlik var, siyasi baxımdan. ABŞ-ın Tiflisə təsir imkanı bu marşrutu riskli edir, iqtisadi baxımdan qış aylarında bu yolun işlək qabiliyyəti böyük miqyasda aşağı düşür, alternativ marşrut Qazax-İcivan yolunun olması mümkündür. Lakin bunun üçün sülh sazişinin imzalanması və kommunikasiyanın açılması lazımdır. 4. Cənubi Qafqaza qeyri-regional ölkələrin girişinin qarşısını almaq planı, Moskva bölgədəki vəziyyəti 44 günlük müharibədən sonraki Ukrayna müharibəsindən əvvəlki vəziyyətə qaytarmaq niyyətindədir. Türkiyə və Rusiya əsas oyuncu olur, İranın maraqları nəzərə alınır, Azərbaycan, Ermənistan və Gürcüstanın iştirakı ilə 3-3 formatı inkişaf etdirilir. Ukraynada müharibənin getdiyi vaxt Moskvaya axilles tabanı olan Cənubi Qafqaza kənar müdaxiləni zəiflətmək, təsir imkanlarını saxlamaq lazımdır. Və belə görünür ki, Rusiya regionu itirməmək, yaxud regionda güc balansının əleyhinə dəyişməməsi üçün Qarabağı plastarm olaraq görməkdən imtina etdi. Və bütün bunların fonunda bir sual aktual olaraq qalır. Xankəndinin taleyi necə olacaq? Ruslar şəhəri Donbasa çevirə bilərmi? Xankəndinin Rusların nəzarətində separatçı bölgə olaraq qalması həm hərbi, həm siyasi, həm logistika, həm iqtisadi baxımından praktiki olaraq mümkün deyil. Bunu xəritəyə baxdıqda əyani şəkildə görmək olar. Artıq Xankəndidə qalacaq az sayılı erməninin Azərbaycan vətəndaşlığında Azərbaycan qanunları ilə yaşamaqdan başqa alternativinin olmadığı aydın görünür. Bunu Rusiyada qəbul edib, sülh məramlıların 2025-ci ilə qədər orada qalması isə bizim üçün Ermənistanın beynəlxalq mexanizmlər iddiasının önünü almaq üçün lazımlı görünür. Hərçənd, bölgədəki proseslər Rusların daha tez çıxmasını da istisna etmir.